Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Türkiye'nin silahlı qüvvələri xüsusi xidmət orqanları ilə birlikdə İraqın şimalında qara ərazisində antiterror əməliyyatı keçirib. OX24 Anadolu agentliyinin istinadən xəbər verir ki, bu barədə Türkiye'nin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilir ki, əməliyyat zamanı PKK terrorçularının mövqelerine hava zərbələri indirilib. Zərbələr nəticəsində 5 terrorçu məhv edilib. Nazirlik vurğulayıb ki, terrorçulara qarşı effektiv və qətiyyətli əməliyyatlar davam etdiriləcək. Ermənistan Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələri tərəfindən Qarabağda yenidən hərbi əməliyyatların başlanması barədə məlumat verib. Baxarız xəbər verir ki, Ermənistan kütləvi informasiya vasitələrində Ermənistan ordusunun 6 əskərinin yaralandığı bildirilir. Bu barədə məlumatı Politik AM saytı yayıb. Ermənistan Prezidenti Armen Sarkisyan Hadrutdakı vəziyyət ətrafında açıqlama verərək Ermənistan parlamentini təcili olaraq parlament iclasını çağırmağa səsləyib. OX24.com erməni mətbuatına istinadən xəbər verir ki, Ermənistan Prezidenti Azərbaycan ordusunun köhnə tağlar və çaylıqqala kəndlərini silahlardan təmizləmək üçün əməliyyata başladığını və kəndlərə nəzarət yaratdığını təsdiqləyib. Armen Sarkisyan əlavə edib ki, Ermənistan hökumətinin müvafiq idarələri vəziyyəti və erməni tərəfinin gördüyü işləri hələ lazımi şəkildə deyil. Vəziyyəti nəzərə alaraq Respublika Prezidenti Müdafiə Nazirliyinə və Xarici İşlər Nazirliyinə müraciət edərək Qarabağdakı vəziyyəti dərhal ictimaiyyətə təqdim etməyi, eyni zamanda Ermənistan tərəfinin bu yaşayış məntəqələrini qorumaq və atəşkəs rejiminə əməl etməsi barədə danışmağı təklif edirəm, deyə Ermənistan Prezidenti bildirib. Ermənistan Prezidenti Hadrut bölgəsindəki vəziyyətin səbəblərini və həll yollarını müzakirə etmək üçün təcili növbədən kənar iclas çağırılması təklifi ilə Milli Məclisə müraciət edib. Minsk qrupunun həmsədri olan ölkələrin prezidentlərinin bəyanatları olub. Məncə bu təxminən 10 il əvvəl baş verib. Biz həmin bəyanata dəstək verdik, çünki o müəyyən ümidlər yaratdı. Onlar birgə bəyannamə ilə çıxış etdilər və bildirdilər ki, status quo qəbul edilməzdir. OX24.com-un məlumatına görə bunu Azərbaycan prezidenti İlham Əliyev dekabrın 12-sində, ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Viskonti, ABŞ-dan olan həmsədri Andrew Schofer, Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bacharnikov və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kaspişiklə görüşü zamanı deyib. Biz dedik, bəli, yaxşı bəyanatlar. Gəlin onun üzərində işləyək. İndi isə bunu Ermənistana deyin. Mən sizə və sələflərinizə nə qədər deyirdim ki, gedin deyin ermənilərə çıxsınlar, onlara təzyiq göstərin. Mən ölkələrinizin yüksək rütbələrinə bunu dəfələrlə deyirdim. Gedin deyin onlara təzyiq göstərin, hələ ki gec deyil. Lakin nə baş verdi? Müəyyən vaxt keçdi, ölkələrinizin liderləri bu sözləri dəyişməyə başladılar. Onlar artıq status quo-nun qəbul edilməzliyi barədə danışmadılar. Onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu o deməkdir ki, status quo onlar üçün qəbul ediləndir. Bunu hansı başqa formada izah edə bilərik? Onlar Akvildə, Muskokda söylədilər ki, status quo qəbul edilməzdir. Sonra da onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu o deməkdir ki, status quo artıq qəbul edilir. Bir çox siyasətçilər hesab edirlər ki, sülhün qorunması üçün yeganə yol status quo-nun qalmasından keçir. Biz isə bunu dəyişdik. Biz göstərdik ki, status quo güc yolu ilə, şücaət, müdürlük, siyasət, səylərin səfərbər olunması, Azərbaycan xalqının həmrəyliyi, Azərbaycan hökumətinin iradəsi, Azərbaycan xalqının əzmkarlığı, Azərbaycan əskərinin müzəffərliyi sayəsində dəyişdirilə bilər. Haqlı olduğumuzu göstərdik. Sonradan isə əlbəttə Ermənistan kapitulyasiya aktını imza atmağa məcbur edildi. Onlar bunu heç vaxt könüllü imzalamazdılar. Biz onları məcbur etdik. Minsk qrupu yox, biz və Prezident Putin. Bu reallıqdır. Prezident Putinin müdaxiləsi və səyləri olmasaydı, bugün ehtimal ki, vəziyyət başqa cür olardı. Prezident bildirib. İlham
İlham Əliyev onu da əlavə edib ki, Azərbaycan planlaşdırdığına nail olub. Biz işğal olunmuş bütün 7 rayonumuzu qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Suqovuşanı və digərlərini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq. Hazırda isə Rusiya sülhməramları oradadırlar, öz fəaliyyətinə başlayıblar. Vəziyyət müəyyən dərəcədə sabitdir. Baxmayaraq indi mənə məlumat verilib ki, dünən ya erməni yaraqlıları yaxud Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən bəzi terror aktları törədilib. Bu əlbəttə ki, narahatlıq doğurur. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəcə cəhd etməməlidir. 2 gün öncə şanlı qələbəmizə həsr olunmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla əzəcəyik. Buna görə onlar çox diqqətli olmalıdır ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu heç kəs üçün sirr qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək. Bir sözlə, sülhməramların missiyası qüvvədədir. Bilirsiniz ki, sülh yaratma əməliyyatları müzakirə olunmuş razılaşmanın Madrid prinsiplərinin bir hissəsidir. Lakin biz bunu heç zaman ciddi müzakirə etməmişik. Anji bir veteran kimi bunu bilir. Biz həmin mövzuya hətta heç vaxt toxunmamışıq. Biz sadəcə ümumi şəkildə fikir mübadiləsi etmişik. Sülhməramların tərkibi necə ola bilər? Onlar hansı ölkələri təmsil edə bilər? Onlar qonşu yaxud həmsədr ölkələr olmalıdır. Fikirlər müxtəlif idi. Şəxsən mən bu haqda heç zaman fikir söyləməmişəm. Çünki deyirdim, bu hələ tezdir. Biz əvvəlcə münaqişəni həll etməliyik. Biz heç zaman sülhməramlara etiraz da etməmişik. Biz dedik ki, bəli, sülhməramlar gəlsinlər və müəyyən vaxtda mülki şəxsləri, erməniləri və azərbaycanlıları qorusunlar. Bu elə baş verir. Hazırda sülhməramlı əməliyyatlar Rusiya tərəfindən aparılır. Ermənistan və Azərbaycan da bunu dəstəkləyib. Prezident Azərbaycanın Ağdam rayonunda monitorinq mərkəzinin yaradılması mərhələsində olduğunu da diqqətə çatdırıb. Bu məsələ noyabrın 10-da imzaladığımız bəyanatda əks olunub. Türkiyə-Rusiya monitorinq mərkəzinin atəşkəs rejiminə nəzarət edəcək. Fikrimcə bu regionun əməkdaşlığın çox yaxşı təzahürüdür. Həmçinin Türkiyə ilə Rusiya arasında çox məqbul əməkdaşlığın rəmzidir. Bu artıq reallıqdır. Xatırlatmaq istəyirəm ki, Türkiyə hər kəs İranı arxa çevirəndə ən çətin dövrlərində bu ölkənin yanında oldu. Bu cür dəstəyin umdulması fonunda ağır ifadələr bizdə məyusluq hissi yaradıb. Hesab edirəm ki, bu ittihamlar qəbul edilməzdir. Bunu reportun yerli bürosuna Türkiyə Xarici İşlər Nazirliyinin sözçüsü Hami Aksoy bildirib. Onun sözlərinə görə, Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu və İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif arasında telefon danışığı baş tutub. Hörmətli nazirimiz Şeirin Qarabağla əlaqəli olduğunu, İranın işarə edilmədiyini bir mövzu bəhanə edilərək və bu barədə başqa kanallar olduğu halda İran tərəfindən prezidentimizi hədəf alan əsassız və ağır açıqlamaların verilməsi qəbul edilməz olduğunu ifadə edib. Türkiyə hər kəs İranı arxa çevirəndə ən çətin dövrlərində bu ölkənin yanında olub. Hazırda isə bu dəstəyin unudulduğunu gördük. Qoca Türkü 1990-cı illərin əvvəllərində Qarabağ probleminin qızışmasında birbaşa iştirakçı olan, torpaqlar işğal olunduqdan sonra isə problemin həllini düyünə salan keçmiş vasitəçi Kazimirov yenidən dirilib. Yeni Sabah xəbər verir ki, bunu hüquqşünas Aslan İsmailov deyib. Aslan İsmailov xatırladıb ki, erməni Sifət Zatulin ilə Azərbaycanı və onun rəhbərliyini torpaqlarımıza azad etməkdə günahlandırıb. Hüquqşünasın sözlərinə görə, hadisələrin gedişi onu göstərir ki, Qarabağ probleminin siyasi və informasiya müharibəsi yeni başlayır. Ona görə də heç kim sakitləşməməli, əsgər və zabitlərimiz öz borclarını ləyaqətlə yerinə yetirdikləri kimi, bütün Azərbaycan vətəndaşları da tam qələbəyə qədər öz vəzifələrini vicdanla davam etdirməlidirlər.